yuxarı göstərin. Əlimin içindəki qəlpələrə bax. Sahil babayım, sən mənəm, bax. Ruska tutub, o yazmaqla deyil. Yazmaqla deyil, o rəsvədə oturmaqla deyil. Mən vətənim üçün 44 günlük müharibədə mən tankın içində yanmışam. Mən 3 ay xəstəxanada qalmışam. Mən 20 qəpiyə belə ehtiyacım var indi. 20 qəpiyə belə. Uşağıma pampers ala bilmirəm. İkinci Vətən Müharibəsi iştirakçısı, müddətdən artıq hərbi qulluqçu olmuş Füzuli rayonu Əhmədallar kənd sakini Məhərrəmov Məhərrəm əlillik dərəcəsini ala bilmədiyini deyir. Vətən Müharibəsi qazisi əllərinin birinci və ikinci dərəcəli yanıq xəsarətlərinin aldığını deyir. Ətraflı onun özündən eşidək. Mən Məhərrəmov Məhərrəm Əfsəroğlu, Füzuli rayonu Əhmədallar kənd sakini. 2017-ci ildə mən hərbi xidmətdə Maxəqin vəzifəsində işləyirəm. Demək olar ki, bu hərbi xidmət vaxtı yaxşı uğurlara, nailiyyətlərə qazanmışam. Mən 2-ci Qarabağ müharibəsi başlayanda mənə təhkim olmuş texnikalar Füzuli rayonun bəzi kəndlərini alınandan sonra Füzuli rayonun Seyid Əhmədli istiqamətində düşmənin faqot mərmisi ilə mənim təhkim olmuş tankımı vurdular. Mən tankın içində yanaraq çıxmışam. Baxa bilərsiniz. O, əsasən kimlər baxsın? Məmurlar. O, ruçkanı götürüb. O, biz o ruçkaya tabiyyik ya. Həqiqətən də o, ruçka, onların ruçkasına biz tabiyyik. Onu yazırlar ha. Səhv yazırlar ha. Ona tabiyyik. Baxsınlar mənim əlimə. Əlimin sümüyünə baxın. Baxın, əlimin yanı. İkinci Qarabağ müharibəsində iştirak eləmişəm. 6 il hərbiçi olmuşam. Qazi Məhərrəm. Mənəm. Ruçka tutanlar yox, bəzi məmurlar yox. Mən 3 ay xəstəxanada yatmışam. 3 ay. 5 nömrəlidə, mərkəzdə, Əfəndiyev klinikasında. Dekabrın 10-u mən xəstəxanadan çıxmışam. Mənə xəstəxanadan çıxışımda Müdafiə Naziri mənə kağız verir. Şəhadətnamə verir. Həm müharibə dövründə, həm dinç dövründə hərbi xidmətə yararsan. Sahil Babayev. Bax, sənətə. Mənə Füzuli rayonun nə başçısı kömək eləmir, Ala Aliyev, nə evlə təmin eləmir, nə mənə imkan işlə təmin eləmir. Mənim 2 aylıq körpəm var. Mən ona yemək ala bilmirəm, içmək ala bilmirəm, pampersin ala bilmirəm. Hər şey də bahadır. Mən neynəməliyəm? Mən uşağın sifətinə baxıram. Deyirəm, ay Allah, mən necə, mən bir dənə qalıq dilənçili, mən qazi olaraq, mən vətənim üçün, baxın o bayrağa, baxın o mənim şəkilmə, videoda göstərirsiniz. Mənim o şəkilmə, onun şəkildə ki, mənim bu halıma baxın. Sahil Babayev, xaiş eləm, cənab prezidenti mənə çatsın, ya mənim əllərimi qaytarın, ya mənə işlə təminin əlliyimi verin. Mənim 3 dəfə imtina gəlib. Axırıncı imtinada gəlib ki, müayinə və müalicə, baş vitek, mənim. Mən də getdim travmatologiya institutuna, getmişəm müayinə və müalicə olunmaq üçün kağız almışam. Və müalicə olmuşam, mənə orada deyirlər ki, sənə əlillik düşür, sənin əllərin işləmir, yanıq dərəcədir, birinci, ikinci, üçüncü də. Mənim gözlərimdə, hər gözümdə 4 dənə qəlbə, bu çiynimdə, üzə yaxın qəlbə, əllərimdə qəlbə, baxıda bilərsiniz, hələ də biri görsənir. Mən göndəriş almışam travmatologiya institutundan Sahil Babayev. Səni nəzərdə tuturam, sən baxmalısan buna. Bu çöllərə salan. Mən hər dəfə Bakıya gələndə faizə girib pul götürürəm, Bakıya gəlirəm, işim düzəlmir, mənə alladılar, get, düzələcək. Ayanı müayinədə mənə deyirlər ki, düzələcək, qrupun gəlmir. Qrupumu vermirlər, məni incidirlər, məndən pul istəyirlər. Birinci növbədə mənim 5000-im, 10000-im olsa, aparıb verərəm, mənim işimi düzəldəcəklər. Bax, mənim əlimin içinə baxıda bilərsən, yalvarıram, yəni bir dənə əlacım qalıb ki, öz masamı öldürəm. İlham Əliyev, mənim bu sözlərim İlham Əliyevə çatsın. Qarabağ Azərbaycanlı, dəmir yumruq deyirdi ya. Onu mən aldım. İnşallah şəhidlərimizə rəhmət edir, şəhidlərimiz aldı. Bütün qazilər aldı. Mənim kimi insan aldı. Həqiqətən də. Bu, belə olmaz. Bunu dəyər verməlisiniz. Mən hərbidə 6 il hərbidə işləyirdim. İndi mən işdən çıxartmışız 9 ay. Mən nə maşallah, nə bir şey eləyirəm. Heç bir işlə nə təmin olunmuram. Mən düzdür, gözdə ağlamasam da işsə ağlayıram. Uşağıma baxıram.
Mən ona bir dənə pampers ala bilmirəm. Bax budur, Azərbaycandayıq. Bir dənə özümü asıb öldürmək lazımdır. Nə bilim, baxsınlar da mənim əllərimə baxsınlar. Mən müəllimlə necə işləyə bilərəm? Sümüyə baxın, görürsünüz. Mən müəllimlə necə işləyə bilərəm? Necə körpəmə pul qazandıra bilərəm? Mənim əlilliyim üzərçindən də xahiş edirəm sizdən, yalvarım. Nə Füzuli rayonundan baxan yoxdur, nə qeyri bir qurumdan baxan yoxdur. Heç bir qurum mənə kömək eləmir. Qalmışam belə, özüm də Füzuli rayonu Əhmədallar kəndində qaldım. Başçının yanına geçsən, mənə evlə təmin elə, məni işlə təmin elə, mənə kömək eləyə, başçı idmənlik deyil. Mən kimə dərdim edeyim? Xahiş edirəm sizdən, artıq.